Was soll ich Ihnen singen, meine Herren? Was hören Sie denn immer wieder gern? Qərbi Azərbaycanda doğulan Hitlerin sevimli aktrisası. SSR-nin Almaniyadakı casusu. Olga Konstantinovna Çexova. 1897-ci ildə Qərbi Azərbaycanda, indiki Gümrü şəhərində doğulub. Onun əcdadları 19-cu əsrin əvvəllərində Almaniyadan köçüb gəlmişdilər. Gözəlliyi və ağlı ilə seçilən Olga uşaqlıqdan teatrla maraqlanırdı. 16 yaşında Bakıya, daha sonra Moskvaya köçür. Yazıcı Anton Çexovun həyat yoldaşı olan bibisinin yanında yaşayır. Olga orada bibisinin dəstəyi ilə teatrda çalışır. Bir il sonra Anton Çexovun qardaşı oğlu aktyor Mikhail Çexovla ailə qurur. Bu evlilikdən Ada adlı qızı doğulur. Lakin 2 il sonra Olga'nın evliliyi bitir və 1920-ci ildə Almaniyaya köçür. Orada Frederik Yaroşi ilə ailə qurur. Cəmi 1 il evli qalır. 1921-ci ildə Fogeldad qalası filmində debüt edir. Buradakı rolünə görə Adolf Hitlerin sevimli aktrisasına çevrilir. 1930-cu illərdə artıq o, Alman kinosunun ulduzu olur. Almaniya vətəndaşlığını alır. 1931-ci ildə Alfred Hitchcock'un Mary filmində baş rolu canlandırır. Verdun. 39 yaşında Belçikalı Marcel Robbins'la ailə qurur və bu evlilikdə cəmi 2 il çəkir. 1936-cı ildə Olga Almaniyanın dövlət aktrisası adına layiq görülür. Hitler Olga Çexovanı şəxsən dövlət ziyafətlərinə, qeyri-rəsmi tədbirlərə dəvət edir. Hətta onunla yanaşı əyləşirdi. Josef Goebbels isə onu öz xatirələrində cazibədar xanım adlandırırdı. İkinci Dünya Müharibəsi zamanı tez-tez cəbhəyə gedirdi, əskər və zabitləri ruhlandırırdı. Müharibə bitəndən sonra iddia edilir ki, Olga Sovet kəşfiyyatının Almaniyadakı casusu idi. People jurnalı Olga'nı Hitleri ələ keçirən casus və xəz geyiminin altında Lenin ordeni gizlədən adlandırırdı. Alman kəşfiyyatı müharibənin son illərində Olga'dan şübhələnməyə başlamışdı. Olga'nın sürücüsü Almanlar tərəfindən həbs edilir. Özünü isə 1945-ci il, aprelin 27-sində Sovet xüsusi xidmət orqanları təyyarə ilə Moskvaya qaçırır. Moskvada olarkən Çexova, faşist rəhbərlər, Hitler, Goebbels, Göring, Ribbentrop və başqaları ilə də görüşləri barədə ətraflı məlumat verir. 2006-cı ildə Roger Murhaus Hitlerin qətli adlı kitabında yazır ki, Hitlerin Sovet kəşfiyyatçıları tərəfindən aradan götürülməsi üçün Stalin və Beria Olga'ya təzyiq göstərilmişlər ki, o, Führerlə yaxın təmas qursun. Bununla belə, onun casus olduğu barədə məlumatlar hələ də dəlillərlə sübut olunmayıb. 1945-ci ilin iyununda Olga Moskvadan Berlinə qaytarılır. 1949-cu ildə Sovet ordusunun nəzarətində olan ərazidən Qərbi Berlinə köçür. 1950-ci ildə isə Münhenə köçür. 1949-74-cü illərdə o 22 filmdə çəkilir. 1952-ci ildə Yaşı olmayan qadın və Mən heç nəyi gizlətmirəm adlı kitablar buraxır.
58 yaşı olanda kosmetika şirkəti qurur. Yaşlı vaxtlarında daha bir xatirə kitabını dərc etdirir. Olga'nın kızı Ada ve nevesi Vera da aktrisi olub. Vera Çexova'nın Elvis Presley ile sevgili olması onu daha da meşhurlaştırır. 1966-cı ilde Ada Çexova təyyarə qəzasında faciəli şekilde həlak olur. Ölümündən sonra Adanın uşaqlarına nənələri Olga baxır. Olga Çexova isə 1980-ci ildə beyin xərçəngindən vəfat edib. Münxen yaxınlığında Grefelfink qəbirstanlığında dəfn edilib.